Bu arada Rusya medyası iddia edir ki Wagner grubunun rəhbəri və qiyamçı lider Yevgeniy Prigozhin Sankt-Peterburqdakı evinə edilən reyd zamanı onun xərçəng xəstəliyindən əziyyət çəkdiyi və müalicə olmasını sübut edən dəlillər və avadanlıq tapılıb. Ötən həftə isə Kreml sözçüsü sizcə Prigozhinin bu xəstəliyi barədə tirajlanan məlumatlar əslində nədən ötürüdür və nəyin başlanğıcı hesab oluna bilər? Prigozhin doğrudan da ölürmü, yoxsa öldürülürmü? Bu arada ötən həftə Kreml sözçüsü Dmitri Peskov təsdiqlədi ki, iyun ayının 29-da Putinin Prigozhinlə və daha 33 Wagnerçi ilə görüşü olub. Maraqlıdır ki, bu görüş haqqında məlumat üstündən günlər keçəndən sonra təsdiqləndi. Sizcə bütün bunlar Putinin vəziyyəti, baş tutmamış qiyam, onun liderinin öz taleyi haqqında sizə nələr deyir? Sevinç xanım, Wagner'in qiyamı ilə bağlı biz danışmışıq. Ona görə bu barədə çox ətraflı dayanmayacağım məsələnin üzərində. Bu qiyam Rusiya hakimiyyətini, Putinin şəxsi hakimiyyətini möhkəm şəkildə silkələdi. Rusiyanın dövlətçiliyinin çox zəif olduğunu ortaya çıxardı. Hətta Putinin özünə bağlı insanların olduqca az olduğunu, o cümlədən güc nazirliklərinin içərisində Putinə gerçəkdən də bağlı olan qüvvələrin çox az olduğunu ortaya çıxardı və bütün dünya bunu gördü. Hətta məsələn Lukashenko bu Putinin həm güya əsas müttəfiqi, həm də uzun illər mən deyərdim ki, rəqibi olmuş, o məşhur ifadə ilə desək, mehriban düşmənlər olan Lukashenko o fürsəti əldən vermədi. Açıq çıxışında bəyan elədi ki, Putinin komandasından 3 nəfər görünürdü, ancaq o Federasiya Şurasının rəhbəri Matviyenkonun adını çəkdi, Dumanın sədri Volodini və demək Yepiskop Kirili qeyd elədi. Demək, həmin onların deməli, dini rəhbər və parlamentin rəhbərliyi. Başqa adamların görünmədiyini vurguladı Lukashenko. Bu, yeri gəlmişkən, Putinə bir işarə idi ki, çox yuxarıdan getmə, komandanın böhranlı günlərdə nə vəziyyətdə olduğunu biz də gördük. Təkcə bunu NATO görmədi, rəqiblərin görmədi, həm də dostların gördü. Amma mən burada nəyə vurgulamaq istəyirəm? Deməli, Wagner'in başlattığı, Prigozhinin rəhbərliyi elədiyi həmin bu qiyam, Rusiya hakimiyyətini elə silkələdi ki, orada artıq uduşlu bir çıxış yox idi. Ona görə də Putin məcbur oldu, Lukashenkonun vasitəçiliyindən istifadə elədi. Prigozhini dilə tutdular, ona təhlükəsizlik vədi verdilər və Putin məcbur oldu bu vədi bütün dünyanın qarşısında, televiziya qarşısında özü şəxsən səsləndirdi. Rəsmən Prigozhin haqqında olan cinayət işinə xitam verildi və sonra da 5 gün sonra Prigozhinin özünü və Wagner komandirlərini Kremldə qəbullədi və bununla da öz xarizmasına böyük zərbə dəydi. Yəni, Putini tanıyanlar belə tanımırdılar. Amma deyirdi ki, Putin bağışlamayacaq, Putin onu məhv eləyəcək, Putinə qarşı qiyam qaldıran adamla 5 gün sonra Kremldə oturub danışmayacaq. Amma danışdı. Çünki indi Putinin çox da seçimləri yoxdur. Çünki bir tərəfdən 25 min nəfərlik döyüş təcrübəsi olan bir qüvvəyə qarşı yeni bir əməliyyat aparmaq ən azı, ən yaxşı halda Rusiyadan onu tələb edir ki, Ukrayna cəbhəsindən ordunun yarısını çıxarsın, bu da Ukrayna cəbhəsinin çökməsi demək olacaq. Bunu Putin gözə ala bilməzdi. O biri tərəfdən, Prigozhin Rusiya dövlətinin Afrikadakı nüfuzunun təminatıdır. Bu günləri onsuz da Rusiya təcrid olunu bütün dünyadan. İndi az çox Moskvaya gəlib gedən liderlərin bir hissəsi, demək olar ki, yarısı Afrika liderlərdir. Onları da Rusiya ilə bağlayan Prigozhindir. Wagner orada Mərkəz Afrika Respublikasında, Malidə, Cənubi Sudanda və daha bir neçə ölkədə qızıl yataqlarına rəhbərlik eləyir. Suriyada, Liviyada, başqa deməli Asiya, Afrika ölkələrində Rusiyanın siyasətini Wagner həyata keçirdir. Həmin o coğrafiyada 8-12 min nəfərlik Wagner qruplaşmasından söhbət gedir. Yəni, Wagneri məhv eləmək, bir tərəfdən əgər Ukraynanın qarşısına müdafiənin çökməsidirsə, Rusiya üçün, Putin üçün, o biri tərəfdən də Prigozhinin məhv edilməsi, Wagnerin tərxis edilməsi bir silahlı dəstə olaraq
Rusiyanın bütün Afrika, yaxın şərq siyasətinin iflası deməkdir. Orada tərslah olması deməkdir. Ona görə də Putin bunu gözə ala bilmədi. Amma o biri tərəfdən də qalıb çətin vəziyyətdə xalqın müəyyən hissəsinin Prigojinə hətta rəğbəti var. Premyer gəlmişən çox maraqlıdır. Görün, Putindən əhalinin müəyyən bir hissəsini nə qədər yığıb ki, hətta Prigojin kimi cinayətkar keçmişlə gəlib siyasətə müdaxilə eləmək istəyən bir adamın hərəkətlərini əhalinin 29%, yəni 3-də 1-i dəstəkləyirdi. Və Prigojin həm də siyasi gücə çevrilir. 29% çox böyük rəqəmdir. Mən bilmirəm ki, Rusiyada başqa bir siyasətçi var mı ki, onun 29% dəstəyi olsun. Deməli, ona görə Putin və komandası nə etməlidir burada? Prigojinla bağlı ümidlərə balta çalmalıdır. Prigojini insanların gözündən salmalıdır və Putinin Prigojin qarşısındakı zəifliyini humanitar səbəblərlə izah eləməlidir. Bax, o xəstəlik söhbəti buna görə ictimailəşdirilib. Prigojin heç, belə deyək, onkoloji xəstəyə oxşamır. Müalicə alana oxşamır. Demək olar ki, Rusiya hərbi komandirlərinin içərisində ən öndə olan, ən riskli yerlərdə olan, belə deyək, fiziki baxımdan da formada olan bir adam təəssürat yaranır. Amma lap tutaq ki, xəstəliyi var və müalicə olunur. İndi o xəstəlikdən çox adam müalicə olunur. Bu nəyə görə ictimailəşdirilir? Ona görə ictimailəşdirilir ki, şuur altına, Rus xalqına iki mesaj çatdırılsın. Bir, Prigojinlə də alternativ çıxarmaq haqqında düşünməyin. Çünki o 29% qorxudur Rusiya, Kreml elitasını. Ki onu alternativ kimi düşünməyin. Adam çox ciddi, ağır xəstəlikdən müalicə olunur. Sayılı günləri, illəri qalıb. Bir mesaj bundan ibarət. İki, Rusiya əhalisinə ikinci mesaj verilir ki, Putinin Prigojinə qarşı xoşgörülü davranmağının bir səbəbi də odur ki, adam vaxtilə böyük xidmətlər göstərib dövlət qarşısında. İndi də ağır xəstədir, onsuz da son yolçuluqdadır. Ona görə güyə ona rəhm eləyirlər. Yəni o zəifliyi humanizmdən kompensasiya eləmək, cəmiyyətə onu humanizm kimi sırmaq, hakimiyyətin zəifliyini. Bax, bu politexnologlar ona görə bu barədə açıqlamalar veriblər və Prigojinin ağır xəstə olduğunu, xərçəngdən müalicə olunduğunu, bunu ictimailəşdirməklə xalqdan məhz bu mesajı verməyə çalışıblar. Kremlin, Putinin hakimiyyətinin zəiflədiyini gizlətməyə çalışırlar, onu maskalamağa çalışırlar, amma faydası yoxdur. Artıq biz nə görürük? Biz görürük ki, Rusiya ordusunda artıq ordu komandanı itaətsizlik edir, hakimiyyəti tənqid edir və buna görə çıxarılır. Biz görürük ki, artıq təşəbbüs keçib Ukraynaya, indi Atakams raketləri gəlir, eyni onun analoğu olan fransız raketləri gəlir, Storm Shadowlar artıq Berdyansk'da, Azov dənizinin sahilində cənub cəhbə komandanının mavinini vurub məhv edir. Yəni ona görə də demək baxmayaraq ki, sonda onu vurğulamaq istəyirəm ki, Ukraynanın başlattığı əks hücum bəlkə də bizim o gözləntilərimiz çox aşırı idi deyə o gözləntilərə uyğun sürətlə getmir. Amma gözümüzün qabağında Ukrayna ordusu sistemli şəkildə dünyanın ikinci ordusunu xırdalayır, məhv edir, tərksilah eləyir və o cümlədən Putin öz hakimiyyəti də gözümüzün qabağında nüfuzdan düşür, hakimiyyət devalvasiyaya məruz qalır, onun xarizması cızılır və Rusiyanın özündə artıq mərkəzdən qaçma qüvvələri güclənir və müharibə sona yaxınlaşdıqca bu tendensiya daha da artacaq.